Ukrayna müharibəsində gedişat dəyişib. Belə ki, ötən gün Rusiya Müdafiə Naziri qoşunların Xerson vilayətindən geri çəkildiyini açıqlayıb. Bugünsə Xerson istiqamətində hər şeyin plana əsasən getdiyini bildirib. Ukrayna qoşunları Xerson və Nikolayev vilayətlərinin daha bir neçə yaşayış məntəqəsini azad edib. Bu barədə yerli məlumat xəbər verib, daha doğrusu mətbuat xəbər verib. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı tərəfindən məlumat hələ ki təsdiqlənməyib. Ali Radanın deputatı Roman Kostenko isə Nikolayev vilayətinin tam nəzarətə götürüldüyünü bildirib. Bu arada Amerika Birləşmiş Ştatları Qərargah Rəisləri Birliyi Komitəsinin başçısı general Mark Milli Ukraynadakı müharibədə Rusiyalı silahlı qüvvələrin 100 mindən çox hərbiçisinin öldüyü və yaralandığını açıqlayıb. O, Ukrayna silahlı qüvvələrinin də Rusiya qədər itki verdiyini ehtimal edir. Amerikalı generalın fikrincə Rusiyanın hərbi müdaxiləsi nəticəsində Ukraynanın 40 minə yaxın dinç sakini həyatını itirib.